Gitme istiyorsan. Bahanesiz git. Uyatma mürgülü hatireleri. Sesin həmin sesli baxışını gey. Gedirsən, sesin de yad olsun bari. Sən dəniz qoynuna tullanmış çiçək, üstünə dalgalar atılacaqdı. Saxta məhəbbətin, saxta sənət tək, nə vaxtsa üstündə tutulacaqdı. Yollar tək döşənib ayaqlarına, sənə yalvarım mı? Bu mümkün deyil. Qoymaram, qoymaram qəlbim tək vüqarım sına, alçalıb yaşamaq ömür gün deyil.